Зеркальное ведь, ладно? Я отъехал от зеркала. Həkim, professional karateçi, hərbiçi, xüsusi təyinatlı polis komandiri, daxili işlər nazirinin müavini. Azərbaycan Respublikasının ilk 3 prezidentinin dövründə də aktiv rol oynayan yeganə insanlardan biri olan Rövşən Cavadov. O, Azərbaycanı öz dəstəsiylə əskəri rejimdə idarə etmək istəyən qiyamçıdırmı, yoxsa ölkəsinə ziyan verdiyini düşündüyü insanları ortadan qaldıran bir vətənpərvər? ...1951-ci ildə Laçında anadan olur. O, Bakıda tibb təhsilini aldıqdan sonra Əfqanistan müharibəsinə könüllülük etmək istəyir. Lakin komünizmə qarşı olduğu üçün hökumət onun büsteyini qəbul etmir. O, bundan sonra karate məşq yeri açaraq həyatına davam edir. Əslində, həyatına bu yolla sakit bir şəkildə davam edə bilərdi. Lakin o, qardaşı Mahir Cavadovla birgə 1987-ci ildə Təkamül Partiyasını quraraq siyasətə atılır. Mütəllibovun dövründə baş verən qanlı yanvar hadisələrində Sovyet ordusuna qarşı qoymuş və Gəncəyə gedərək üsyan hərəkatı başlatmağı planlaşdırır. Onun təlimatı ilə qurucusu olduğu Təkamül Partiyası hərbi birləşməyə çevrilir. Azərbaycan hökuməti bu hərbi birləşməyə xüsusi təyinatlı polis dəstəsi aldı, Cavadova isə polkovnik rütbəsi vermişdir. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni silahlıları Qocalı şəhərinə hücum edərək vəhşicəsinə soyqırım törədir. Bu hadisədən sonra xalqda prezident Ayaz Mütəllibova qarşı nifrət yaranır və cəbhəçilərin təzyiqi ilə Mütəllibov istifaya göndərilir. Siyasi fəaliyyət, mən hələlik dayandırıram. Nəhayət 1992-ci ildə Elçibəy və Xalq Cəbhəsi hakimiyyətə gəlir. Elçibəyin dövründə Cavadov xüsusi təyinatlı polis dəstəsinin nəzarəti tam olaraq ələ keçirmiş və demək olar ki, onun vəzifəsi qeyri-məhdud idi. O, Daxili İşlər Nazirliyində böyük nüfusa sahib idi. Qarabağda separatçı hərəkətə son qoymaq istəyən Elçibəy 12 yılda böyük əməliyyata hazırlaşırdı. Bu əməliyyatda ön cəbhədə Cavadov və onun dəstəsi var idi. 4 yılda Cavadovun dəstəsi Sürət Hüseynovun komandanlığındakı batalyonla birləşərək Ağdərəyə daxil olur. Hər şey yaxşıya doğru gedərkən Rus ordusunun ermənilərə köməyi ilə bu əməliyyat dayandırılmalı olur. Dövrün şayələrinə əsasən ermənilər Cavadovun başına küllü miqdarda pul qoymuşdu. Zaman keçdikcə Rövşən Cavadovun nüfusu daha da yüksəlir və nəxayət Daxili İşlər Nazirinin müavini seçilir. 1993-cü ildə Sürət Hüseynovun Gəncədə qaldırdığı üsyan nəticəsində vətəndaş müharibəsinin qarşısını almaq üçün hakimiyyətdən gedən Elçibəyin yerinə Naxçıvandan Heydər Əliyev gəlir. Əliyev Bakıya gələrkən onu qarşılamaq və qorumaq üçün qurulan dəstədə Rövşən Cavadov da var idi. Əliyevin dövründə Cavadov və Sürət Hüseynov birgə Azərbaycan silahlı qüvvələrini gücləndirmək üçün daha çox əməkdaşlıq etməyə başlayır. 1993-cü ildə Cavadov Əfqanistana gedərək dövrün baş naziri Gülməddin Hikmətyar ilə görüşmüşdür. O, Hikmətyarla ermənilərə qarşı hərbi əməkdaşlıq qurmaq istəyirdi. Hətta onu razı salmaq üçün ermənilərə qarşı olan münaqişəni müdafiə xarakterli cihat kimi təsvir etmişdi. Bu birlik Hikmətyara sərf edirdi. Çünki o, Azərbaycanı yaxın şərq, mərkəzi Asiya və hətta Avropaya körpü kimi görürdü.
nəhayət o bir qədər əskərini kömək üçün göndərməyə razılaşır. Lakin onlardan effektiv nəticə alınmır. 1994-cü ildə Əliyev tərəfindən Bişkek protokolu imzalanır. Bundan bir müddət sonra da Əsrin müqaviləsi adlandırılan protokol imzalanır. Lakin bu hal Cavadov və Sürət Hüseynov ilə Heydər Əliyev arasında ziddiyyət meydana gətirir. Artıq bundan sonra zorakı hadisələr silsiləsi baş tutmuşdur. Rüşad Xorun gözü heç kəsə bilməz. Nə qədər ki, o polis nəfəri maşinin dolanan bilir. Amma strateji əhəmiyyəti olan hər hansı bir şeydən rüşvət almaq vətənə xəyanətdir. O adam bir dənə cəzası var, ölür. Ali Sovetin deputatlarına müqaviləyə veto verməsi barədə şantaj zəngləri olur. Hətta Ali Sovetin sədr müavinə sui-qəsd edilir. Dövrün ədliyyə naziri Əli Ömərova görə isə bunların arxasında Rövşən Cavadov var idi. Ölkədə artıq Əliyev və Cavadov arasında hər kəs tərəfindən görülən qarşı durma var idi. 1995-də Cavadovun dəstəsi tərəfindən Gürcistana aparılan 150 ton mis dövlət tərəfindən saxlanılaraq əl qoyulur. Buna cavab olaraq Cavadovun xüsusi təyinatlı polis qüvvələri Qazax şəhərində yerləşən hərbi hissəni ilə keçirərək Axstafa və Tovuz şəhərlərinə hücuma keçmişlərdir və nəticədə Axstafa polis postunda ilə keçirir. Əliyevin əmri ilə 13 martda üsyançılara qarşı hücum edilir və onları məğlub edirlər. Davası günü Daxili İşlər Nazirliyi tərəfindən xüsusi təyinatlı polis dəstəsi ləğv edilərək Cavadova təslim olması bildirilir. Lakin Cavadov və 500-ə yaxın döyüşçüsü təslim olmaqdan imtina edir. Burada oturan uşaqların hamısı 100 dəfə ölüm görür. Çoxu yaralıdır. Bunlar ona görə riskə gediblər ki, indi bunların üstünə vətən xəyanət olması. Təslimə tabi olmadığı üçün nəticədə 16 martda Heydər Əliyev tərəfindən Cavadovun qərargahına hücum əmri verilir. Gedən döyüşlər nəticəsində 27 hərbi qulluqçu, 11 xüsusi təyinatlı və 7 mülki şəxs hələk olmuş. 117 nəfər yaralanmışdır. Rövşən Cavadov isə atışmada ağır yaralanaraq xəstəxanaya aparılan zaman yolda qan itkisindən vəfat edir.